ağıllı mini anbarlar. Avropada və Amerikada ticarət sürətlə böyüdüyü üçün micro fulfillment centerlər, mini anbar sistemləri artıq geniş yayılıb. Bu model ticarət sifarişlərinin daha sürətli çatdırılması üçün kiçik avtomatlaşdırılmış anbarlar qurmağa əsaslanır. Necə işləyir? Böyük şəhərlərdə yaşayış komplekslərinə və biznes mərkəzlərinə yaxın kiçik anbarlar 100-300 kvadrat arası metr yaradılır. E-ticarət satıcıları və restoranlar bu mərkəzlərə məhsullarını yerləşdirir. Müştəri sifariş verəndə mini anbarlardan çatdırılma 30-60 dəqiqə ərzində həyata keçirilir. Avtomatlaşdırılmış sistemlər və robotik rəflər sifarişləri sürətli şəkildə hazırlayır. Kuryerlər anbara gəlib, qutuları götürür və sifarişləri ünvanlara çatdırır. Niyə Azərbaycanda işləyə bilər? Bakı və digər iri şəhərlərdə ticarət və qida çatdırılma sürətlə artır. Lakin logistika hələ də zəifdir. Bu sistem ticarət mağazalarına və restoranlara son mil çatdırılmasını, sürətli çatdırılmanı, yaxın çatdırılmanı imkanı verir. Sürətli çatdırılma xidməti 15-60 dəqiqə ilə fərqlənən mağazalar daha çox müştəri cəlb edəcək, daha çox satışlar edəcək. Ticarət bizneslərinə xidmət göstərməklə stabil və gəlirli bir biznes modeli qurmaq mümkündür. Bu model Amazon, Walmart və digər böyük şirkətlər tərəfindən artıq istifadə olunur. Eyni fulfillment qaydasını Rusiyada da Wildberries tətbiq edərək son 2020-ci ildə gəlirlərini 2 milyard dollara çatdırıb. Layihə böyük layihədir, böyük biznes investisiya tələb edir, amma Azərbaycanda olmayan bir layihədir və inanıram ki, çox gəlirli və yaxşı bir biznes ola bilər. Biznes planı hazırdır, istəyən şirkətlər müraciət edə bilər.